Düşünceme göre 16 avqustda növbədən kənar sessiyasından sonra, Təhlükəsizlik Şurasının iclasından sonra mənə elə gəlir orada bir qərarlar çıxdı. Ona dünya ictimaiyyəti də fikir verdi, Azərbaycan ictimaiyyəti də fikir verdi. Əsas da orada köhnə dünya ilə yeni dünya arasındakı bir toqquşmanı sezdik və mən niyə belə geniş götürürəm məsələni? Çünki erməni məsələsi köhnə dünyanın məsələsidir və köhnə dünyanın tərkib hissəsi olaraq, komponenti olaraq erməni məsələsinin getdikcə yüksələn xətlə çözülməsi bir fakt kimi ortaya qoyuldu. Arxasınca gələn görüşlər olsun, Erdoğan-Putin görüşü və təlimlərin baş verməsi, hansı ki bilirsiniz KMT-nin üzvü olaraq təlim keçirir Ermənistan hal-hazırda. Bütün bunlardan sonra bir yüksələn xətt üzrə gərginlik də hiss elədik və bəzən belə bir illüziya yarandı ki, az qala Azərbaycan ordusu ilə ermənilərin orduları toqquşacaq, yəni yerdə qalan orduları. Amma sizin də efirlərdən dəfələrlə dediyim kimi, Azərbaycan bu təxribata getməyəcək. İndi Ağdamda bugün baş verənlər də o təxribatın elementləridir. Baxmayaraq ki, indi son iki gündə nə sezirik, Sinar xanım? Deeskalasiyanın şartlarını gördük. Yəni gərginliyin azaldılması üçün tərəflər bəyanat verir, beynəlxalq təşkilatlar bəyanat verir. Hətta Azərbaycana arazı keçərik, səni məhv eləyərik şuarı deyən İran İslam Respublikası belə neytrallaşdırıcı və gərginliyi azaldan bəyanatlar verir. Təsəvvür hansı ki, bu həmin İrandır ki, demək ki, Paris, Moskva, Tehran oxu üzrə İravanın yanında duran İrandır. Amma yenə də Ermənistanın demək ki, hərbi siyasi elitasına müəyyən mənada bağlı olan demək qüvvələr, xüsusilə Qarabağdakı qüvvələrdən söhbət gedir, onların təxribatları davam edir. Amma bunlar sülh gündəliyini dəyişməyəcək. Qəti şəkildə Çınar xanım bir şey deyə bilərik ki, Azərbaycanın qurduğu ilmə-ilmə, naxış-naxış, son 2 il yarım ərzində qurduğu sülh gündəliyini və bu regionun sülh reisindən çıxmasını heç kim təmin edə bilməyəcək və bunu təxribatlarla da buna nail olmaq olmaz. Mən xüsusilə bir şey vurğulamaq istəyirəm. 200 ildən sonra nəhayət Azərbaycan rəsmi başı qərar verir regionda sülhün və yaxud savaşın olacağını. Biz diqqət edək, tamaşaçılarımız da bilsin ki, regionda sülhün və yaxud savaşın olacağına 200 il ərzində region xaricindən mərkəzlərdə qərar verilirdi. Mətbəxlərdə, laboratoriyalarda hazırlıqlar gedirdi və təqdim edilirdi regiona. Və deyək ki, Azərbaycan ilə ermənilər arasında bir savaşlar baş verirdi. Sonra da bir xalqlar dostluğu adı altında bir kimyara yeridilirdi və müvəqqəti barış əmələ gəlir. İndi hesab edirsiniz ki, ölkələr özlər də qərar verir. İndi ölkələr yox, Azərbaycan qərar verir. Ölkələr dediyim Azərbaycan və Ermənistan nəzərdə tutulur. Ermənistanın özü qərar vermək potensialında deyil. Niyə? Onun da özünün obyektiv-subyektiv səbəbləri var. Çünki iradənin hürr olmaq üçün sizin əlinizdə resurslar olmalıdır. Bunun altını bərk etməlisiniz. Azərbaycanın əlində sülh üçün lazım olan bütün resurslar var və bu hürr iradəsini saxlamaq üçün demək ki, özünün istiqlaliyyət yönümlü mövqeyini saxlamaq üçün lazım olan həm müttəfiqləri var, həm resursları var və s. və ilə axı diplomatiyası var, xarici siyasəti var və ən önəmlisi siyasi lideri var hal-hazırda. Və yekun olaraq bu sualınızı onu deyim ki, təxribatların artırması ona gətirib çıxardacaq ki, Azərbaycan tərəfi beynəlxalq ictimaiyyətdən bir daha demək, bəyanat alacaq, xüsusilə təşkilatlardan bəyanat alacaq ki, oradakı erməni yaraqlıları dərhal çıxardılsın oradan. Mənə elə gəlir ki, biz növbəti dəfə bu faktın konstitasiya olmasını şahid olacaq.